Salam, xoş gördük sizləri əziz tamaşaçılar. Arandan Kəpəzə verilişinin növbəti studiyasında müzakirəyə çıxardığımız mövzu vətən müharibəsinin reallıqlarıdır. Bildiyiniz kimi, ötən ay, yəni sentyabrın 27-sindən etibarən Azərbaycan şanlı ordusu işğal altında olan torpaqlarımızın azad edilməsi üçün ermənilərin təxribatlarına cavab verərək işğalda olan torpaqlarımızın azad edilməsinə başlamışdır. Bu şərəfli vətən müharibəsində Azərbaycan ordusu yeni tarix yazır. Təəssüf ki, itkilərimiz də var, lakin düşmənlə müqayisədə bizim itkilərimiz qat-qat azdır və erməni hərbi birləşmələrinin azğınlığının qarşısı Azərbaycan ordusu tərəfindən ləyaqətlə alınır. Çox təəssüf ki, dinç yaşayış məntəqəsinə ermənilərin saldırıları onların artıq son nəfəsinin olduğunu göstərir. Bildiyiniz kimi, müxtəlif rayonlarımıza, şəhərlərimizə, o cümlədən Gəncə, Mingəçevir, Tərtər şəhərlərinə ermənilərin atdığı raket atəşi nəticəsində dinç əhali arasında itkilər var. Və elə həm dünən, o cümlədən bugün Bərdə şəhərinə şərəfsiz erməni quldurlarının atdığı smerç raketləri nəticəsində təəssüf ki, 14 nəfər dinç sakin həyatını itirmiş, 40 nəfərdən çox adam yaralanmışdı. Bugün vətən müharibəsi savaşında hər bir vətəndaşımız yumruq kimi dövlətimizin ətrafında sıx birləşib və ordumuza dəstək olurlar. Və mövzunu müzakirə etmək üçün studiyamıza qonaq dəvət etmişdik. Bugünkü qonağımız Qarabağ qazisi, Mingəçevir Qarabağ qaziləri İctimai Birliyinin birinci malini Əbülfət Babayevi studiyamıza dəvət etmişdik. Əbülfət Babayevi, xoş gəlmişsiniz studiyamıza. Əbülfət Babayevi, mövzu ilə əlaqədar ilk olaraq mən bu vətən savaşında sizdən soruşmaq istəyərdim ki, millətimizin bu dinç nümayişini necə dəyərləndirirsiniz? Buyurun. Əvvəla çox sağ olun, dəvət etdiyinizə görə burada Azərbaycan regional mediasının bütün tamaşaçıları həm salamlayıram, həm alınmış torpaqlar, yəni işğaldan azad olmuş torpaqların münasibətlə təbrik edirəm. Şəhid ailələrinə, onlara başsağlığı verirəm. Bu sağlığım üçün başı sağ olsun. Düşünürəm ki, qısa müddətdə inşallah yaxın günlərdə vətən müharibəsinin sonları olacaq. Xalqımız Ali Baş Komandan başda olmaqla işğalda olmuş 10-cu ərazilərdə Azərbaycan bayrağı qısa müddətli görəcək. İnşallah. Bugün bəli, vətən müharibəsi gedir. Ölkəmizdə Aslakallar demişkən, 7-dən 77-yə qədər hamı birləşmiş. Ali Baş Komandan ətrafında əvvəlki illərdə olduğu kimi xalq ordu, ordu xalqdır. Üstə gəl, bugün bizim Ali Baş Komandanımız var, ağıllı, müdrik, dünya siyasətində sözünü deyə biləcək və tərif verəcək bir aslakallımız var. Bütün bunların üstlüyü xalqımıza gələcəkdə firavan yaşamağa, torpaqlarımızın tam azad olunmağına və indən sonra bizim Azərbaycan ərazisində heç bir zaman müharibələr olmasa təmin edir. Allah xalqımızı qorusun, prezidentimizi qorusun, ordumuzu qorusun, bütün göyüş bölgəsində olan hərəkətlərə, arxa cəhbədə bizlər dinç əhali olaraq, keçmiş göyüşçü olaraq arxalanırıq və onların arxasında istənilən tüm məsələlərdə, istər siyasi, istər hərbi, istər maddi, istər mənəvi cəhətdən, hətta bizim qazilər bölüyü var, batalyonu var. Onlar da döyüş bölgəsində sözlərini deyirlər. Təşəkkür edirəm. Əlifət müəllim, müharibə əslində siz birinci Qarabağ savaşının iştirakçısı olmuşsunuz. Səhvələməmişsə, Ağdərə bölgəsində olmuş, eləmə? Yəni, vaxtı ilə ordumuz hələ o dövrdə də ciddi uğurlar əldə edib.
demək olar ki, çox böyük ərazilərimizi işğaldan azad etmişsiniz, ölmüşdür həmin dövrdə, hatırlayırsınızsa. Və inşallah elə bu ikinci Qarabağ savaşı tam zəfərlə, tam qələbə ilə başa çatacaqdır. Rəhmətlik Baba Pünhanın adını eşitmişsiniz, yəni ki, Baba Pünhanın bir şeiri var. Demək, deyir ki, külək olam, əsərəm mən, nəfəsin üçün gəzərəm mən, sənə qurban kəsərəm mən, gecə gündüz yeri səngər, vətənin qeyrətini qoruyan əsgər. Elə bir bugünlə səsləşir. Yəni, bugün artıq gənc nəsil ki, belə vətənpərvərliklə torpaqlarımızın azad olunması uğrunda bu savaşa ki, girişir və bu savaşda xalqımız daim duasıdır ki, Allah həmişə ordumuzu qorusun. Bu indiki savaşla, sizin dövrün savaş arasında, yəni birinci Qarabağ savaşı arasında olan fərqləri müqayisə edə bilərsiniz. Bizim dövrümüzdə SSR-i dövlət dövlət var idi, bəli. O da 1991-ci ildə sükuta uğradıqdan sonra Azərbaycan Respublikasını istəməyən, Azərbaycan xalqını istəməyən, xüsusilə mən deyərdim ki, Rus rəhbərliyi, deyəsən başçı olmaqla, sonra üzr istəyirəm ifadəmə görə, Molla rejimi, İrandan da İran adlanan ölkə var bizim. Orada da istəməyən qüvvələr, sonra bizim düzgün strateji dostluq düzgünlərlə, o vaxtı qamşaq ordu da bizim insanlar oradan sözünün təşkilatı. Bu nəsiz vəziyyətdəydi? Bəli, bizim xalq qalmışdı öz umuduna və xalqın da belə deyək ki, dayalı bir Allah idi. Bizə ki, indiki durumla o dövüşü Azərbaycan durumunda çox vəzək bir fərq var. Buna baxmayaraq, xalqın qeyrətli olanları, qızları irəli getdi, könüllü getdi. İndiki Qarabağ, xüsusilə dağlıq Qarabağ ərazisinin 60%-a yaxını işğalçılardan azad olundu o dövrdə. Sonra da ki, bəzi bizdən elə xainlik, Rus qoşunlarının, birbaşa Rus qoşunlarının müdaxiləsi. Bəli, müdaxiləsi indiki ermənilərə xüsusi dəstəyi var idi, əlaqələsi o vaxtında. Sonra onların köməkli ilə 366-cı alay Xocalıda öyrətlər öyrətdi, bəli. Kərbizahan faciəsi var, Qaradağlı faciəsi var. Xocadan bunu özümdə... Öncə altdaqcasına dinc əhaliyə, əyyalın əhaliyə qarşı bunlar eləyirdilər bunu. Hansı ki, Azərbaycan ordusu heç vaxtı dinc əyyalın əhaliyə heç vaxtı hücum etməyibdi. Dinc əhali ateşə tutulmayıbdı. Ancaq hərbi obyektlər, indinin özündə də ancaq hərbi obyektlər. Öyle məsələyə gəlməkdir. Buyurun, o dövrdə həm də nizami ordu yox idi, nizami komandanlıq yox idi. Bütün bunlar hamısı gətirdi, çıxartdı 1994-cü ildə ateş götürəcəminə misafirini. Amma burada bir şey xüsusilə qeyd etmək lazımdır ki, Ulu Öndər Eyvəllik hakimiyyətə gəldikdən sonra çağırış elədi bir daha könüllərə və nizami ordunun yaranması üçün müəyyən qayda qanunlar yaratdı və bizim ordumuz 1994-cü ildə Oradır qəsəbəsini azad elədi və başladı irəli getməyə. Görəm, ermənilər, ermən rəhbərliyi ateşkəsə çağırış elədi xaincəsinə ki, ateşkəs olsun və bundan da 1994-cü ildən də ateşkəs mayanda oldu ateşkəs. Yəni, o dövrünün içində çox-çox fərqlər var, istər insanların durumunda, istihalayacasında, mətbuatın özündə, mətbuat. O vaxt, bəli. Bəli, o vaxt Azərbaycanın istəqil mediyası yox idi, olsa da təhkik idi. Beynəlxalq mediyada ümumiyyətlə çox yox idi. Çox yox idi. Rus mediyası da bir tərəfli mövqəlidir, erməni pərəs mövqəlidir. O vaxt Ürəniyyət edilən bir realist var idi, o daima onların göstərdi. Bugün indinin özündə də Rusiya mətbuatı 90% Ermənilərdədir. Mən məsələsini təhsilən rektorlara çıxdım. Buyurun, bundan qabaq Vladimir Salavyov deyilən bir şeytan var. Mən şeytan deyirəm. Bu şeytan başına yığır bir dəstə güya politologdurlar. Güya bunlar hansısa müzakirələr aparırlar. Azərbaycanın əleyhinə xüsusilə bizim Aliyyət baş komandanın əleyhinə, Türkiyə qardaşlarımıza, Erdoğan'ın aleyhine, örmətli Erdoğan bəyin aleyhine müxtəlif sayələr, müxtəlif
panikalar aparırlar. Bir-iki gün daha da Rus mətbuatından məsələn inciyirəm. Buradan yəni ki, Rus insanlara da baxır. Rus xalqı daima Azərbaycan xalqı ilə bəhs dost olmuşdur. Hətta Azərbaycan oğlanları kifayət qədər Rus xanımlarla evlənir, türlər evlənir. Yəni bizim bağlılığımız çox gözəldir. Rus rəhbərliyinə, siyasi rəhbərliyinə, bəli, siyasi rəhbərliyinə xahiş edirdim ki, Ruslardan müraciət eləsinlər ki, bizi belə yığışdırsınlar. Amma Azərbaycanın haqlı mövqeyini müdafiə edən jurnalistlər də var. Məsələn, Şevçenko var, dəfələrlə artıq onlar haqlı və ədalətli mövqedə dururlar. Tək onlardan ibarət deyil. Bəli, vicdanlı olan təkcə insanlar da var, ancaq əksəriyyət medyaları mənim yaşım qaniləndirib vətəndaşımdır, böyükdür, incidir. Mən onları qəbirləmirəm, düşünürəm ki, media müstəqildir və müstəqilliyini qorumalıdır. İndiki Azərbaycan ordusunun nizamı, intizamı, bütün bölüklərin hərb qaydasında, hərbiyə uyğun olaraq qurulması, istər hava hücumundan, istər dəniz baxımından, istər quru baxımından, digər qoşun birləşmələri var ki, onlardır və o dövrlə bu dövrdə bir o var ki, indiki mənə texnologiya, indiki nəsli silahlarla o dövrdə yox idi. 5-ci nəsli müharibə silahları olardı, şimdi başqa nəsillər də var. Azərbaycanın özünün silah təhsil eləmirdi. İndi Azərbaycan özü kifayət qədər özü silah bıraxır, özünün alimləri var, özünün ziyarları var. Müdafiə sənayesini hazırlayın. Bəli. O dövrdən, məsələn, 1991-ci ildən, 90-cı ildən götürsək, polislərə də, Azərbaycan polisinə o dövrdə milis gedirdilər, onların minnətdarlığını bildirməliyik. İlk dəfə onlar sənətini verdi, bu erməni quldu, dəhsələrini qarşı. Bəli, onlardan kifayət edən şəhid olanları var, istər dövrət şərkəsli orqanının, istər Azərbaycanın prokuratura işçiləri olsun, müstəqilləri olsun. Onları kifayət edən, hətta jurnalistləri bizim məsələn, Salatun xanımın özünü, onlar rəhbi cəhsinə qətli yetirdilər. Şimdi Mustafayev olsun bizim gözəl qardaşımız, Allah qəni qəni ki, şəhətdən də rəhmət eləsin. Nə qədər media məsuslandı o vaxt olar, qətli yetirdi, amma yürüm eləyə bilərlərmi? Heç kim eləyə bilməzlər. Çünki dövlət başçısı, Ali Baş komandan məsələləri elə çıxır ki, planları elə çıxır ki, bugün media məsuslar da qorunur, ordumuz da xeyləm qorunur o, belə deyək, düşməndə olan silahlardan. Onların da müasir silahları var, deyil, ermənilərin. Aydın məsələ, onlar verənləri Rus, belə deyək, rəhbərliyi verir. Rus edəkən imkanını ermənilər onlardan ələbəyə girir. Biz gittiniz də, Ali Baş komandanın son müraciət, xalqası bu müraciət elədi. Hələ ümumiyyətlə, beynəlxalq media qurumlarına verilən açıqlamalarla yanaşı, o açıqlamalar çox gözəl, yəni dəqiq də, belə deyək ki, sərrast şəkildə mövcud situasiyanın, Dağlıq Qarabağda mövcud situasiyanın tam açıqlığı ilə ortaya qoydu. Məsələn, tutaq ki, Fransada və yaxud da İtaliyada yaşayan sadə bir insanın xəbəri yoxdur ki, nələr baş verir. Erməni təbliğatı, onlarda axı bilirsiniz də, ermənilər itunu kimi bütün ölkələrdə səpələniblər. Ermənilər özlərini sərf eləyən şəkildə başa salırlar. Amma artıq bugün ermənilərin bu şeytan işləri çox uzağa gedə bilmir. Çünki artıq yəni, prezidentin bir neçə dünya səviyyəli məhsulata, o hansı təmin məhsulat orqanlarını bütün dünya ölkələrində izləyirlər. Və o izra təbii ki, Azərbaycanın ədaləti və haqlı mövqeyini ortaya qoyur. Bax, sizin o dediyiniz misala gətirirəm ki, yəni, o vaxtı elə olurdu ki, bəzən rəhmətli Çingiz Mustafa Efeci Xocalı hadisəsini lentə almasaydı, uzun müddət qapalı saxlanılacaqdı. Eskəri Ruslar da çalışırdı ki, yəni o murdar qatliamı ki, törətmiş ermənilər, bunları müdafiə eləsinlər, düzdür mü? Öyle. Yəni, bu baxımdan artıq dövr o dövr deyil və hal-hazırda anında da, yəni internet resursları var deyimləri. Bax, elə Bərdəyə ermənilərin atdığı, dünən atılan raket zərbəsi haqqında, hətta orada o körpə uşağın, həlak olan uşağın dəfnini belə bu günləri İngiltərə mətbuatı yayıb dağıdı bütün dünyaya. Buyurun. Bilirsiniz, birinci gündən həm də o mətbuatla bağlı deyilir, çox doğru deyilsiniz. Azərbaycan Respublik fəziyyəsi tam açılmıydı, Qaracənd fəziyyəsi düşürdü. Orada bizim alimlər, bizim Daxili İşlər Naziri, bizim baş prokuror, Məhkəmə Qaybov, digər hörmətli şəxslərimiz, ziyalılarımız Azərbaycanın
elit qüvvəsi deyək ki, ziyalı qüvvəsi məhv edildi. Onun özü erməni təhsilindən xəbər verir. Həmçinin mən buradan tamaşaçılara bir şey bildirmək istəyirəm ki, bir döyüşçü kimi, bir sadə vətəndaş kimi, sözün həqi mənasında 1988-1992-ci ilə qədər təkcə Azərbaycanda 40-a yaxın terror aktı törətmişlər. Ermənilər, yəni metrolar, avtobuslar, digər yerlərdə, hətta hal-hazırda birinci gündə xalqımızın bu terrordan qorunması ilə, o dövrün terrordan qorunmasında böyük fərq var. O dövrdə fərq qoruna bilmirdi, çünki monolit qüvvə, monolit hakimiyyət, monolit rəhbər, ağıllı bir insan oturub hamısını çözməlidir. Bu birinci gündə götürək, indi hal-hazırda mən ministerlərdə yaşayıram, ministerlər də təhsil edə bilər. Ministerlərdə baxda qozulaq işləri gedir, asfalt yayma gedir, ağac əkilir, yol infrastrukturu bərpa olunur, əksəriyyət belə deyək, hal-hazırda mövcud təsirən. Baxmayaraq ki, ermənilər Ministerlərdə də bir neçə dəfə raket zərbələr, amma bu demək əhaliyə... İnanır ki, bəli, səmimi deyirəm, Ministerlər hansı yerindədir. Ministerlərdə olan insanlar, Ministerlərdə olan gənclər minlərlə, hərbi komissarlıq deyirik bizim dövrümüzdə, səfərbərlikdə, keçiklər mediyyatdan. İnanın, tam səmiyyətlə deyirəm ki, Ministerlərdə yaşayan istər uşaq olsun, istər ahal olsun, istər böyük şəxslər olsun, hamı ordu ilə nəfəs alır, Ali Başkomandan nəfəs alır və hamımız belə deyək ki, həqiqi mənada müharibənə yaşayırıq. Mən nəyə çatdırmaq istəyirəm? O dövrdə müharibədə insanlar nəyin ki, asfalt yaymaq, dağa gəlmək, deyil, evlərini qoyub qaçırdılar. Əlləri soymuş. Məcburu qaçırdılar. Əlləri soymuş. İndi ərzaq proqramı, ərzaq çətinliyi yox, insanlar rahat nəfəs alır, dərmanını alır, obusunu alır, burusunu alır. Həm də qələbiyyə, zərrə qədər şüphe yoxdur. Şüphəli yoxdur. Sadəcə bir-iki gün və yaxud da 5-10 gün məsələsində bir mübahisə var. Yəni, bugünkü aparılan müharibə antiterror əməliyyatı olmaqla bərabər müharibə səviyyəsində qalmışdır. Ermənilərin 27 sentyabrdakı Azərbaycana hücum etməsi, yeni ərazilər almaq istəməsi, mən üzr istəyirəm komitəçilərdən, biz ona həmişə telefon yandırırıq, Paşinyana. Telefonyanın yallı getməsi, Qarabağda digər məsələlər, onun belə deyək, həyat yoldaşının silah alıb Qarabağda sizə tutulaması, bunlar hamısı insanları incidirdilər. Sözün həqiqə mənasını incidirdilər insanları ki, niyə ki, Azərbaycan ordusu üstünü vurmur, onların yığıldığı məkanı vurmur? Bu, Azərbaycan rəhbərinin, yenə deyirəm, Ali Başkomandanımızın həm də humanistliyindən xəbər verir ki, biz mülki əhalini vurmuruq. Bax, mərhələr, bizdən mülki əhalini vururlar, insanları, uşaqları vururlar. Bunun düzdür. Mən %100 inanmam ki, bizim prezidentimiz bu məsələni dövlət səviyyəsində BMT-də qaldıracaq, lazım orqanlarda qaldıracaq və o cəzasını alacaqlar. O silahlara ki, kim ki o kütləvi rəketlərin atılmasına icazə veribdir. Onlar da yüksək səviyyələrdə olan məmura verə bilər. Düşünürəm ki, onlar vaxtgələcən cəzasını alacaqlar. Hansısa qan yerdə qalmayacaq və heç bir vaxtı Azərbaycan xalqının, Azərbaycan bugün verdiyi itkilərin %100 sahib alınacaq. Mən bunu dəqiq inanıram. Çünki belə də olacaq inşallah. Əlfət xan, bir məsələni də diqqətinizə çatdırım ki, ermənilər münaqişədə bu müharibə başlayandan müxtəlif variantlara, yəni şeytani, şər variantlarına əl atırlar. Cah deyirlər ki, Azərbaycan kənardan Azərbaycana kömək gəlir, Suriyadan bura, bunlar hamısı boş söhbətlərdir. Digər bir tərəfdən də məsələnin milli və dini zəminə sürükləmək istəyirlər. Əslində, bizim apardığımız bu ədalətli savaşın bir məqsədi var. Torpaqlarımızı işğaldan azad etmək. Yəni, necə ki, Ali Başkomandan dedi, əgər erməni əsgəri ölmək istəmirsə, rədd olub getsin bizim torpağımızdan. Yəni, bizim nə milli, nə dini zəmində öz bir, belə demək ki, məqsəd yoxdur. Bizim məqsədimiz yalnız əcəli, tarixi, Azərbaycanın torpaqları olan Dağlıq Qarabağın işğal olunmuş ərazisinin işğaldan azad olunmasıdır. Və Azərbaycanın başqa bir tərəfdən də ərazi bütövlüyünün, halkı ki, beynəlxalq hüquq təminat verib bu günləri, yəni BMT-yə 93-cü ildə daxil olanda Azərbaycan Dağlıq Qarabağdan birgə daxil olub.
bu gün erməni istəyirsə nə deyir desin, yəni bütün bu şeylər beynəlxalq hüquqdan kənardır onların tərəfləri. Və başqa bir tərəfdən də milli və dini zəmin söhbəti ola bilmək. Bilirsiniz ki, Azərbaycan tolerant ölkədir. Azərbaycanda Azərbaycana münasibətindən nəsil olaraq müxtəlif haqlar burada sərbəst şəkildə yaşaya bilir. Ermənilər də eləyə bilərdi onu. Ermənilər artıq üz qoymayıblar. Çünki bu tarix boyu çörpü uşaqlarına belə türk düşmənçiliyi aşılayan ermənilər artıq özləri başa düşürlər ki, yəni bu qədər elədikləri əzraqlıqlardan sonra üzət tutmaqların üzü yox. Bunu bizim alimlər də, kifayət qədər ziyan insanlar da deyib, xarici ölkələrində ağıllı şuuru, namuslu politologları, qanamları da izah edir. Sizə bir şey deyəcəm mən. Düzdür, bugün biz ərazilərimizi dərk edirik. Bunu hamı bilir. Yəni, BMT-nin bir doktorsnaməsi var. Geçkəsi çıxarılmalı, çıxarılmadı. Dünya birliyi, dünya yox, dövlətləri tərəfindən Azərbaycanın ərazisi tanınıbdır. Yəni, bu ərazi içərisində də olan məsələlərdir. Yəni, bunlar çox deyilmiş bir məsələdir. Amma sizə mən bir şey deyəcəm. Bəlkə də siz də ziyalılara uğraşmaq istəyir etməmsiniz. Biz həm də hüsu qutardıq. Biz həm də gözlüyünü qutardıq. Biz həm də farzı qutardıq. Bu nə deməkdir? Bunlar hala yaşamağından asılı olmayaraq, bu erməni toplumu deyək. Mən buna xalq deməzdim, indi üçün xalq görürdü, bilək qəsit edir. Və bunlar şey düşsənə də çoxaq iddiaq edirlər. Rusiyada istəyirlər. Yəni, Rusiyada şifayət qədər mənim sözümü çəkdiyi insanlar olar. İnsin mətbatı yəni müraqət edəcəyilər, məsələn. Stavropovski kraj, Krasnodarski kraj. İnanın kam seyirmənidir. Onlar inanın tam səmiyyətlə deyirəm. Hələ SSR-i var. Tabak onların. SSR-i var. Orada sona net deyirlər. Mən sizə 1988-1982-ci ildən mənzirəm. Tam səmiyyətlə deyirəm. Biz bunları da qutarırız. Mən indi bilmirəm, dəqiq Kribeyev olub, hansısa bir Rus belə keçən kimi Azərbaycanda olanda məktub yazıbdır öz tarına ki, bunlar etibarsız, yalancı və oğru sürüdür. Bunlar haqqında Putin də deyildi, ən yaxşısını Mayakovski deyib, bunlar kimdir, Karl Marx da bunlar haqqında deyildi. Bunlar, inanın ki, biz bu Qarabağ məsələsini belə deyək ki, başlamasaydıq, %100 təmin edirəm. Bunlar Türkistan'a da hücum edildiler, %100 deyirəm. Bunlar Rusya'dan da o eyaletleri seyirdiler. Toplum. İnanın sen mi diyorum? Biz hem de bunların canını kurtardık. Tam samimiyetle diyorum. Bak gelecek Rus berberi ayrılacak ki biz kimi başlamıştık oyunumuzda. Ben size bunu diyorum. Bu mağarada kurtaracak. Bu mağarada kurtaracak. İnanın samimiyetle diyorum. Ermeni de payını alacak, onun havadara da payını alacak ve takdir olacak. Sənə prezidentin dediyi kimi, nədən müxtariyyatı verirsin, qoy verirsin, yaşayaq, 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 yaşayaq. Amma Azərbaycan qanunları, Azərbaycan bayrağı altında, Azərbaycan konstitusiyası altında, yaşayaq. 30 min gəlin yaşayamayır bizdə, illər boyu, yaşayaqın, 30 min olmasın, 40 min də üstünə gəlsin, olsun 70 min. Yəni bu fərq eləmək, amma ağılla, şuurla. Bu belə, inanın ki, bundan sonra Rusiyada qalxacaq məsələ. Kürsanda qalxacaq, tək görməyəcək. Çünki Türkiyə toy gələnməzdə. Belə üzr istəyirəm, kənardan göstərirlər, aparırlar, biz də məsbatla bağlı izləyirik təhrik. Göstərirlər, amma Gürcistanla Rusiya bunlar %100 deyirəm. Bu məsələyə qaldıracaq, o da tələb edirlər. Çünki bunlar təhsildir. Bunlar uşaqlıqdan anadan olanlar, bunlara elm öyrətmirlər, mərifət öyrətmirlər, qanadır öyrətmirlər. Elə gözünü açan kimi bunlara ancaq deyirlər ki, sən kimi öldürməyəcək, sən terörist olmazsan. Ona görə də bunların 4 təşkilatı var. Terörist təşkilatı. İnanın, təmini deyirəm. Bunlar hələ Rusiyada, neçənci illərdə, Moskvanın özündə, vağzalda bunlar terör aktları törədiblər. Nə qədər Türk diplomatlarının bildik türünə tutmasını deyil. Və Rusu niyə öldürsün? Başqa haqların alimlərini niyə öldürürlər? Bunlar üzülsən, harada nə görsələr, Rusun bir sözü var. Gidək, təkniləyəcək bir yox. Yəni, haradasa, nəsə küçüklə, bunlar götü deyil mənimdir. Mətbəxləri yox, mədəniyyətləri yox, ordu quruculukları yox. Özlərinə bir başçı seçənmələr, elə bir yönlü alimləri yox. Dünyaya, belə deyək, baxt eləyə bilmirlər. Amma görün, bizim xalq neyli? Nizamisindən, Füzulisindən, Nəsrisindən, Tuzisindən, nələr? Yusuf Məmmədəliyev, Kütlizadə,
dünyaya kimləri bəxş edən bu xalq bizim xalqdır. Yaşayın da qardaş, yaşayır burada. Özə bizdən də yeri gəlməyə qədər tutmasın, yaxşı yaşayırlar. Xan kəndində gidib görür yetkiləri vaxtı. Yaşar çox gözəl idi. Dükkanlarında hər şey var idi, bol idi. İndi nə oldu? Nə oldu? Qarnınızı nə ağrıtdı? Mən özür istəyəm, biraz doğru danışacaq. Nədir dərdiniz? Dərdiniz xəstəlikdir. Bunlar özür istəyirəm, rak xəstəliyidir. Bu rak xəstəliyi də mütləq cərrahə əməliyyat olunmalıdır. Rak xəstəliyin dəli dərmanı yoxdur ki. Vallahi yoxdur, bunlar rak xəstəliyidir. Bunları bizi, bax bizi sağlıqdan. Həm nəsə internet kanal duyduk. Gəlin boynumuzu alaq. Qonşumuzda Rus olub, Rus olub, Talış da olub, belə başqa-başqa etki qruplar da olub, Udin da olub, mən telefon daşım olub. Hamısını arman yaşamışdır. Harası bir erməni düşdü, inanın hamısı düşman olub. Əsgərliyə getmişdir, Rus vaxtı. Erməni olub sıralarımızda. İnanın Qurana sənini deyirəm. Məsələ yoldaşlarım var, mələrə də deyirəm, elə yollağın özünün əmin. Səvə doğrusu vaxtı. Səvə doğrusu vaxtı. Səvə doğrusu vaxtı. Səvə doğrusu vaxtı. Məsələ nədir? O erməni gəlib ora, tüsəndir qardaş, o idmançılar, o manalik qızı hamı parçalar, hamı olub tutmam dedirlər. Gecələr oğurluq eləyir, insan mənim cibindən oğurluq. Necə dəvə tutuldu, hətta da onu bizim o sıralarımızda yaxşı bir komandirimiz vardı, Rus, rədd elədi. Sözün həqiqi mənasına deyirəm, bunlar heç görə, bunlar İranın da başına nəsəcək, orada da bir 200-300 min var. Onlar orada müxtəbət istəyirlər, çox da istəyirlər, o qar rejimi elə-belə fikir etməsin. Rusiyanın özündən istəyəcəklər, Gürcistanın özündən istəyəcəklər və istəyirlər də. Mən tamamilə razıyam. Bir, bəs onda maraqlı bir sual tutur ortaya. Bunları kim müdafiə edir? Niyə müdafiə edir? Kim deyəndə artıq bəllidir də kim? Bunlara kulaq verənlər də tam bəllidir. Bunları nəyə görə qudurduq, belə demək mümkünsə, Qafqazda qudurmuş bir ülkə çevirərək bütün qonşulara qarşı tutdurdurlar. Super dövlətlər mi? Və bu, əgər super dövlətlərdirsə, bunların marağı nədir? Nəyə görə eləyirlər bunu? Mən sizə bir vətəndaş kimi, sadə bir insan kimi belə sözlərimi deyim. Bunları əvvəla bizim torpaqlara 17-ci əsrin əvvəllərində düşünürəm ki, Rusiya, Çarı. Bunların da aydın məsələdir, Rusiyanda mən oxuduğumu deyirəm, indi hizmətində mən Rus xalqından biz mənə qardaşımın da həyat yoldaşı Rusdur. Yəni, biz belə çox bağlıyıq Ruslarına, Rus xalqına, bizim xalqı dostdur. Əbədi dostdur, dost olacaqdır və daimədə bu belə olacaq. İndi Rus rəhbərliyinin bunu danışdırmaq. Onlar o dövrdə onların bura gətirilməsində məqsəd güdürdülər ki, mən belə düşünürəm, Osmanlı imperiyasından qorunsunlar, biz əllərində üzr istəyirəm, bir oxu dönə-dönə üzr istəyirəm tamışaqlardan, bir oxu ova gedəndə ovu vurur, götürə bilmir. Amma tula aparan da tula gətirir. Bax, bunları üzr istəyirəm, belə saxlayırlar əllərində. Ki, sabah Osmanlı arasında bir canlı buz verir. Həm də tamamilə doğrudur, həm də Rus-İran, yəni 19-cu əsrin əvvəlindən başlayaraq Rus-İran və Rus-Türk müharibələri nəticəsində Ermənistanın özünü Azərbaycan torpaqlarında bu sezonu kimi yaratdılar da. Yəni, birbaşa Rusiya sərhədi ilə Türkiyə sərhədi, İran sərhədi arasında bu erməniləri ona görə oraya gəlir. Məsələn, dünki gündə ən çox yenə deyirəm, tam səmiyyətlə, vaxt gələcək, onu da biləcək bu kuralları. Bu gün saxladığın qapıda iç qudurub da, onu mütləq dəfn etməlidir. O iç bir gün qazanıb gəlir. Bu %100-dür. Hətta qısa müddətdə bir yaxın gələcəkdə bu özünü göstərdi və ki, Ruslara qayıtdı. Qədər, bu da ayırsınlar da Rus rəhbəri alsın görsün ki, Ermənistanda neçə dənə Rus məktəbi var? Ermənistanda ümumiyyətlə Rus varmı? Amma bizim Azərbaycanda, Bakıçılar olsun, Gəncə olsun, Sundar olsun, hətta bizim İsmailin özündə, bizim Qədəbəyin özündə Rus xalqları yaşıyor. Bizim özümüzün milliyetlerində nə qədər Rus yaşıyor? Rus itiması var, Rus məktəbləri var. Bizim Rusla, Rus xalqı ilə o qədər gözəl münasibətlərimiz var. Buna bəzi, mən deyərdim ki, Rus başqaları korrupsiyonist, Rusla rəhbərində olan siyasətçilər, düşünürəm ki, onlar rəvac verir. Onların da yəqin ki, Putin qarşısına alar, çünki Putin ağıllı adamdır. Putin bizim hörmətli prezidentimizlə çox sıx yoldaşlığı var, insaniyyətliyi var. Bunların dostluğundan da Azərbaycan, Rusiya strateji müstəqliyi yaranır. Ortada sıx bağlar çoxdur, böyük layihələr çoxdur. Tamam, doğru. Bəzən belə deyirlər ki, tutaq ki, əslində erməni Rusun ikidir, düzdür. Yəni, Rusiya zaman-zaman
hansı ki bu 27 ildə işğal altında olanda Rusiyanın müəyyən dairələri, məsələn, tutaq ki, yadın etmişsiniz, Zirnovski, Zirnovski Putinin təşəyidir də, belə deyək, Putinin təşəyidir, Zirnovski Zirnovskidir. Zirnovski vaxtı demişdir ki, Dağlıq Qarabağı ermənilər sinəsində döyməsində, yəni biz alıb vermişik. Dağlıq Qarabağ o cümlədən nə ermənilərdir, nə Azərbaycan, yəni bizimdir. Və bu baxımdan da artıq, belə demək mümkün ki, ikili siyasət aparır. Bizə, yəni Qafqazdakı münaqişələrin birbaşa iştirakçısı dana bilməzsiniz ki, Rusiyadır. Amerikansa, onlar ona görə o oyunu oynayırlar ki, bunlarda seçicilər, erməni seçicilərin sayı çoxdur. Bilirsiniz də, bu ayın sonunda da artıq növbəti ayda bu Amerika Birləşmiş Ştatlarının seçicilərdir. Yəni, əslində, belə deyək, Avropanın o qədər də qulağına, o qədər də qulağına girmir ki, Qarabağda, məsələn, kim öldürdü, neynədi. Sadəcə onlar o seçki marafonunda orada olan ermənilərə xoş gəlsin deyə bu şeylərə. Amma əslində bu münaqişələrin həm Abxaziya, Osetiya, həm Qarabağ, həm Kırım və bu münaqişələrin, Prednestrovya Moldova, bu münaqişələrin arxasında birbaşa Rusiya durur. Rusiyanın müəyyən siyasi dairələri durur. Belə demək olarmı ki, artıq situasiya dəyişdiyindən, bayaq elə siz də dedik ki, erməni artıq quduranda öz sahibini tutur. Yəni, bu baxımdan artıq erməniyə dərs verilir və amma necə bilirsiniz, erməninin başında, yəni siyasi rəhbərliyində oturanlar, avanturistlər, faşistlər də, bizim Rasim Balayev ona Paşolyan deyir. Paşolyanın yerinə bir ağıllısı, biraz ağıllı erməni olsaydı, bu müharibənin dərslərindən hansı nəticəni çıxartmalıydı? Nəinki əhalini ki, çağırır, son nəfərinə qədər qırılmağı. Bu ağıllı addım deyil də, elə deyil. Ağıllı addım nə ola bilərdi sizcə? Bilirsiniz, birincisi, bunların sizin heç bir vaxt ağıllıdan çıxmıyordu. Mən nəyə görə dedim, bayaq da dedim, bunlar uşaqlıqdan anadan olanda, bunları tərbiyə verənlə tərbiyəsizdir. Tərbiyəsizdən tərbiyə götürmək mümkündür. Yəni, mümkündür. Əgər biz erməni haradasa 5 dəfə görmək qazanırsa, bir iki erməni sonunda qazana bilməz. O Rusiyada böyüyər, Rus məktəblərinin əxlaqını götürər, ya Türkiyədə böyüyər, 100 minlərlə erməni var Türkiyədə. Onlar, bizdə olan ermənilər görmək olaraq getdilər. Xaşpırasını götürər. Ermənidir, Bakıda böyüyürdü. Bakı tarifiyyəti bizim çörəyimiz getdi oldu. Kasparov, Kasparov, bizim deyirəm. Görürsün, tamadır, hara çıxartdıq, bizim çıxartdıq. Bizim xalqın o, belə deyək ki, o ruhu, belə deyək, çörəyi, havası, halallığı elədi bunu. Niyə öz yanında çıxa bilmirlər, hansısa bir sahədə. Polis bir şey deyəcəm, bu hələ bu dövrdə bu Qarabağ məsələsi deyil. Yəni, sırf Qarabağa yenə deyirəm, başqa xalqları da bunlar torbaqla iddialıdırlar. Təkcə qarşı deyirlər. Bunların başqa ölkələrdə yaşanması, orada hansısa bir seçkilərdə böyük təsirini də inanmıram mən. Çünki mən Fransada bunlar ola bütün biraz 200-300 min, 500 min olalar, ya Amerikada bir 500 min olalar. Burası sadəcə olaraq bunlar, özür istəyirəm. 2 milyon erməni var, təsirlə sancılır. Ola bilər, onlar yəni, özür istəyirəm, ümumi Amerika seçkilərini təsir edə bilməzlər. O mənim dairələr olaraq istəyirlər, bunun hiç rol olmaz. Azərbaycan istəyəmək yoxdur Amerikada, Amerika rəhbərliyidir. Amerika'dan gələn müşahidətçilər, digər şəxslər, Amerika Azərbaycanla çox bağlı, Fransa özündən, hələ Zakirakın vaxtında böyük şeylər var idi. Sonra ondan sonra Sarkozyn vaxtında, indi özündə də, indi düz Macron müəyyən dairələrlə təhsil ola bilsin ermənilərə, Qarabağ çox rayisani hesabını ermənilərə dayaq durmaq çalışsın, amma Fransa qaldı, Fransa belə deyək, deputatları, Fransanın qanan elitası qoymaz. Fransa elə belə ölkədir, demokratik ölkədir. Yəni bizim dostlarımız çox deyilmiş. Yox, qoymaq deyəndə ümumiyyətləm. Azərbaycanın indi fikirlər olsun, indi açıq şəkildə Ali Başkanlar da dedi ki, bizim qabağımıza heç kəs tura bilməz. Heç kəsdən nə qorxu var, nə özün. Çünki rəşadətli, güclü ordumuz var və güclü ordumuz öz sözünü deyir. Pilus burada Cənab Prezidentin yumruğunu göstərə, elə belə iş deyil. Yəni biz halk, biz 10 milyon deyirik. Bizim 35 milyon da yaşayır. Belə deyək, Cənab Azərbaycanda, həm başqa yerlərdə olan Azərbaycanlar var. Azərbaycanda qeyrətli olanlar, elə qeyrətli insanlar var ki, üzr istəyirəm, bir dənəsi 1000 dənə ermənin qabağına çıxar. Şəxsən mən bu vəziyyətdə baxmayaraq 9 dəfə rəzi olmuşam. Tam səmiyyətlə deyirəm, 5-6 dəfə ilə çıxdım qabaq-qabağa. Yıxılsam kişi də öyle. Şəxsən bu vəziyyətdə, hələ bu yaralı vəziyyətində, bu yaşında, haqqıda, tam səmiyyətlə deyirəm. Çünki bunlar qorxaq millət olmanın bərabər, həm də
çox şantajlarla da məşğul olurlar, kompromatlar yığılır vəzifəli şəxslər haqqında. Bax, bunlar biraz o vəzifəlilərə, məsələn, Makronova üçün təsir edir, Sarkozyn vaxtına mən kompromatlar edirlər. Yəni, bunlar bununla məşğuldur. Bunu da elə düşünürəm ki, bu müharibədən sonra mənim düzən yaranacaq. Sənə prezident demişsən, yeni bir həyat açılacaq, yeni şəhərlər açılacaq. Onda Rusiyanın özü, inanın ki, mən tam bir səmiyyətlə deyirəm, Rusiyanın özü necə ki, taktik etdiyi, rəhbəri getirdiyi, elə o dərəcədə səmiyyətlə qızaqlayacaq deyilmi, hansısa bir yaxın başa çözək hərqətəndə Azərbaycan hələ 45-45-ci illərdə, 1945-ci illərdə 1 milyona yaxın Azərbaycan kişisi gedib döyüşdü. Ondan 800 minə yaxın şahid olursa, böyük dövlət üçün, böyük xəyat. Amma bunun müqabilində Rusiya bunu mu eləyəcək bizə? Xeyr, eləməz. Bunun sənin ağıllı adamdır Putin. Bax, eləməz, bax, getməz ona. Mən razıyam, mən sizə bir söz deyim. Deyir, atalar misallar, deyir, ordun varsa yurdun var. Ordun yoxsa yurdun olmayacaq. Sən nə qədər haqlı, ədalətli. Biz həmişə haqlı mövqədə, ədalətli mövqədə olmuşuq. Amma nəyə görə azğın, qudurğan erməni üstümüzə gəlibdir? Çünki bizdə olduğumuz olmuyor. Bunun bir səbəbi var. Bizdə olduq. Bax, indi siz bir Qarabağ qazisi kimi gənclərə nə məsləhət görərdiniz? Yəni, ordu baxımından nə məsləhət görərdiniz? Ordunu dəstəkləmək baxımından cəmiyyətimizə, xalqımıza nə deyərdiniz? İlk növbədə mən gənclərə onu təsdiq edirdim ki, ulularımızın bizə qoyduğu, bizə bəhs etdiyi torpaqları qorusunlar. Torpaqların qorunması şərəf ləyəqətli deyilsinlər. Valideynlərinin, məktəbdə olan müəllimlərin, ictimaiyyətin verdiyi sağlam mühitdən bəhrələnsinlər. Azərbaycan dünyalı bir ölkədir. Tək torpağın qorunması əsgəri baxımından deyil. Ümumiyyətlə, əsgərə ordu olan münasibətdə daha çevik olsunlar, daha yaxşı olsunlar. Həmçinin negatif hallardan uzaq olsunlar, idmanla məşğul olsunlar, Azərbaycan tarixini gözəl öyrənsinlər. Azərbaycanın özünün hərbi məktəbləri var. Hərbi məktəblərə sənətlər versinlər. Hərbi şərəf və ləyəqətini bugün Azərbaycan ordusu diktə elədi. Necə ki, 50-100 il bundan qabaq Azərbaycanlılara etibar eləməyən digər xalqlar, onlardan ordu çıxmaz, əsgər çıxmaz. Amma bugün görürsünüz mü, ordu da çıxır, əsgər da çıxır. Hətta bizim bugün Qarabağda antiterror əməliyyatına aparılması planı görürəm ki, gələcəkdə hərbi məktəblərdə öyrəniləcək. Ki, Azərbaycanın Ali Baş Komandanının bugün apardığı bir ay ərzində torpaqların az itki ilə, sonrasında onu şəxslər bilir sizlər nə qədər olar. Az itki ilə bu qədər torpağın alınması, hər gün birisi kəndin, Qarabağın içində bir rayonun azad olunması 45 illərində də olmayıb. Baxmayaraq ki, milyonlarla sənin ortaq olub. Tam səmiyyətlə deyirəm, hər kəsim deyirəm. Gənclərimi düşünürəm ki, sağlam işlərlə məşğul olacaqlar. Düşünürəm ki, indiki kimi, bir özündə gənclərimiz çox doğrudur. Allah qorusun, Allah ordumuzu qorusun, sənə anda uzaqlasın, tehlikə zərər salsınlar. Bugün gənclərimizin özünü səfərbərliyin qarşısında görəndə yüzlərlə adam ürəyə açılır. Çünki ağırlar da gəlir, mənim üçün yaşlılar da gəlir. Amma gənclərimiz çoxlu təşkilir. Allah gənclərimizi qorusun. Azərbaycan gəlçliyi sağlamdır. Azərbaycan gəlçliyini Allah qorusun. Mən Azərbaycan gəlçliyini şəxsən razıyam. Allah onları qorusun. Amin. Həm də, belə deyək, Əlfət Hanım, artıq bu müharibə çox ölkələrdə bir dərs rolunu oynadı. Praktika rolunu. Hətta bilirsiniz, Amerika Birləşmiş Ştatlarının bir generalı təəccübünü bildirmişdi ki, mən inanmadım ki, Azərbaycan ordusu bu qədər potensiala malik olsun. Ya, bu baxımdan o əslində hər özü bir ailədə elmdir. Yəni, bayaq dediyi, qısa müddətdə az etkinlə. Buna ağıllı və düzgün taktiki, strateji düşüncə lazımdır. Və bu düşüncə üçün də zabit kadrları, indi şükürlər, bax, bu müharibədə bizim yeni nəsil generallarımız yetişir. O generallar, o 2-ci Dünya müharibəsinin Rukovlarıdır. Mayıs Bərxudarov kimi... Mən şəxsən tanıyıram onları zəşkilər. Buyur. Biraz Rukov düzdür, yaxşı komandan olubdur. Amma biz Əzəstanov da unutmayaq. Əzəstanov
düzdür, o qədər də mən də deyim. O 1945-ci illərdə Azərbaycan xalqı, Azərbaycanın igidləri gedib ki, orada şübhətlər götürür. İnanın ki, onun 90%-ni gediblər. O dövrdə də ermənilər kitablarda olublar. Üzr istəyirəm, Rusya olaraq kanselyat kıpırıza deyirlər. Onlar kanselyat kıpırıza olublar. Nətər olur ki, o dövrdə 6 milyon xalq olan bir xalqın 1 milyonu gözdürür. 150 nəfər bunun Sovetlər qəhrəmanı yoxdur. Bir ovuz kültü bu ayın 500 nəfər Sovetlər qəhrəmanı olur. Bağrabyan kimi marşal olur. Bu hansı Hacistanov olsun, Rafin Məmmədov olsun, bizim digər səmimi deyirəm, aqsaqqalların bu hansı olandı yəni. Mektan özümüz, zahmətləridir. Öz adlarına çıxıblar, öz sizlərlərinə çıxıblar. Hacistanovun öldürülməsində də Bağrabyanın əli deyirəm. Əlbəttə bizim elə oğullar var ki, hələ araşdırılacaqdır. Bizim İsmailovun araşdırılmasına deyəcəklər. Orada onların adları, sanları çıxmıyor. Seçəkləri vaxtdan danışıram. Bizim Azərbaycan əsgərləri xidmət edəndə, inanın səmini deyirəm, mən bunu xüsusi kəndə olduğumu deyirəm. Orada nə qədər Azərbaycanlı var idi bizimlə? Ay, bizim uşaqlar orada istəyirdi, zəlam idi. Bizim Azərbaycanın oğlanları istəyirdi vaxtıda, poplarda, inanın ki, biz istəyirəm bu ermənisi olsun, digərləri olsun, Azərbaycanlar, hansı sıraya düzdürdülər. Bizim elə gənclərimiz var, bugün də var. Maşallah, bir iki günə də inanıram, bir daha yenə deyirəm. Bizim generallar içində müqayisə eləmirəm. Allah izahını canını sağ eləsin. Gələcək nəsillər deyəcək ki, Mars Bakurov kimi general olun, Hikmət kimi general olun və yaxud digərlərinin adları var, İmmətdən Səhmət Antikarbaşıdır. Hansın Allah qorusun, onların komandanlığı altında ordumuz irəliyir, ordumuz Allah qorusun. Amin. Təşəkkür edirəm dedikinizə gəldiyinizə görə. Həzir tanıqlar bununla da bizə ayrılan vaxt sona çatır. Allah ordumuzu qorusun, inşallah qələbəmiz tam yaxındadır. Sağ olun, sağlıqla qalın, gələn görüşlərdə.